Əhşar salam dostlar, mən Abdullah Bujevlə qarşısınız. Bu də başda gördüyünüz kimi Flok Rune token təqdim edəcəm. Bu video bu tokenin nədir, nə dediyini nəşət, hamısı haqqında məlumat verməyə çalışdım. Video çəkmək kanalıma abunə olma, videonu bəyən, çox bəyə və dilə gəlməsin. Yorum ataraq bunu mə bildirməyə yaddan çatmayın. Əgər bunların hamısı sizə çəkilçə video olsa, gördüyünüz kimi saytımızın ana planının bu şərtlər daxil başı bu bir, bir səhifədir. Burada tokenin loqosu var dostlar, belə bir loqo. Aşağı indən burada Flok Rune haqqında məlumat verildirsə, bu dostlar mobil telefonlarda oynayacağımız Pluto Air Rune tokeni, yəni oyuna qazan tokeni dostlar. Bəlkə uşaq vaxtı bilənləriniz olar dostlar, sübə-sür oynuyurdu. Süb bizim zaman orada e, qızıllar yığırdı dostlar. Təbii ki o qızılları pula çevirmək olmazdı, karakter və s. elədi. Amma burada dostlar biz oynayaraq həmin oyunun eynisidir dostlar. Ona nəflok tokenləri qazacağı və bu floko tokenləri istədiyimiz anda düz damağımıza çəkə biləcəyik dostlar. Amma belə bir şey var ki, məsəl əgər istəməsiz biz ora pul yatırıb bir daha yaxşı karakterlər ala, daha güclü qaça bilərik dostlar. Yəni bu da bu tokenin gələcək hədəflərindən biridir dostlar. Tək bir oyunla kifayətlənməyəcək, özlərinə çox yeni-yeni oyunlar gətirəcəklər dostlar. Yəni uşaq vaxtı oynadığımız oyunları yenidən inteqrasiya edəcək və inteqrasiya etdiyi bizə də pul gətirəcəklər. Həm nostalji hisslər yaşayacaq dostlar, həm də pul qazanacaq. Məncə möhtəşəm bir şeydir dostlar və mən bu tokenin oyununun hər çıxmasını səbirsizliklə gözləyirəm. Burada gördüyünüz kimi həm Google Play-də olacaq dostlar, həm də App Store-da olacaq dostlar. App Store-da olması çox yaxşıdır. Necə ki iPhone-larda bildiyiniz kimi proqram vəsəsilə ora salmaq heç asan məsələ deyil. Əgər bunu bacarsalar adminlər bu tokenin qabağının çox açı Burda gördüyünüz kimi sosial media platformaları var və burda Binance chat var dostlar. Belə Binance smart chain ağında olacaq bu token və kontrakt adres yaxın gələcəkdə gələcək dostlar. Aşağıya endirəm, aşağıda Binance smart chain ağında olduğunu görürük. Bizə bu oyun haqqında məlumat verir dostlar. Mən bayaq qısa bir məlumat vermişdim sübə süv kimi dostlar. Belə-belə oynayıb içindən keçərək qızılları və sarı yığacağı flok tokenləri. Flokunda Floki Gas oyun deməkdir. Aşağıya endirəm, burda gördüyünüz kimi belə bir video var dostlar. Bu videonun bələ, hər Hər kəsin içəri dostlar, yenidən floq oynayara pul qazanmaq istəyirsiniz. Burada gözəl turnuvalar keçirilir. Turnuvalar bəzi turnuvalar gecik pul olacaq, bəzi turnuvalar gecik pul olacaq. Dev öz cibindən pul qoyacaq və daha fazla katılımınızı gətirmək üçün daha çox pul qazanacaq. Gördüyünüz kimi dostlar, oyunun qısa bir videosudur. Belə bir video hazırlıqlar interjection bu. Həqiqətən mənə çox bəyəndə. Təbii ki, bu istə inkişaf elətdirəcək. Mənalıca 20 mincə belədir. Burada buy an tax feel var dostlar. 1% hər transactionda kəsilir dostlar. Liquid əlavə olunur alanda bir satandı ki e, buy transaction dostlar e, marketing üçün 3% faiz, e, alanda 4% satanda dostlar e, transactions reflection üçün də 2% dostlar həm alanda həm də satanda kəsilir dostlar bu reflection nədirsə yəni token ya yeah, yeah, asrada uh, çıxarılıb uh, uh, ölüm valetinə göndərildi. Burada operation var dostlar. Bunun nə olduğu haqqında bir tam bir məlumatım yoxdur. Ha bu operation şey dostlar. Bu oyunun çıxmağı üçün gəlişdirənlərin cibinə gedir dostlar. Yəni oyunu necə birləşdirə bilərlər, onlara pul ödəyirlər dostlar. Burada buy buyback buy sistemi var. Buyback nədir dostlar? Bu buyback olaraq token avtomatik olaraq alınır dostlar pulla və bu bir mərkəzləşdirilmiş düzdandır. Bu düzdən heç kim nə olmur. Dəfsə so, bu da hər transaction-da qiymətin bir qədər qalxmasına gətirib çıxarır. Burada gain pool bölməsi var. Yəni oyuna gündə isə 3% hər dəfə kəsənlər. 3%, 1%, 2%, 6%, dostlar, 8%, 11%, 12%. 12% dostlar alanda fee kəsəcək və deyəsən 14% də satanda fee kəsəcəklər. Dostlar, gedə 15% də satanda fee kəsəcəklər. Burada gördüyünüz kimi tokenləm isə white paper haqqında məlumatdır. 17.6% Onu prevet e, salütün nəzərdə tutulub. 40% dostlar preser üçün, likvid pul üçün 30%, to pgm üçün 7.4%, komanda üçün 5% təyin edilib, dostlar. Həqiqətən ideal və nəhətlərdə ediblər, mən çox bəyəndim. Bu tokenin belə bir loqosu var, dostlar. Tokenin loqosu da gözəl hazırlanıb. White paper-ın necəliyi? White paper-əncə üçün mən yeni planlatacam, dostlar. Belə qısa bir şeydə white paper-ə də baxacam. Nəçə səhifədən ibarət olduğuna baxmaq mənə kifayət edəcək, bir də white paper-in dizaynına baxacam. Mənim üçün maraqlı olar, çünki white paper oxumağa həqiqətən vaxtım yoxdur. Çəşişəm ki, video qısa və məlumat xarakterli olsun və kete gistit snogada da tsokh ma'lumat yerdəşdirməyə çalışıram. Sizdən isə tək istəyim zəhmətimin qarşılığı olaraq bizə like atıb bir dəfə də abunə olmağınız dostlar və əgər öz fikirlərinizi varsa da yorunlarda yazmağı yaddan çıxartmayın. Bu açımdan ki aşağı endimiz. Burada gameplay haqqında məlumatdır. Collection coin. Bu coinləri toplayaraq dostlar yeni karakterlər əladizə bu coinləri sadə sadə çatıp çıxarda biləcək dostlar. Burada gördüyünüz kimi karakterlər olacaq. Ani, yeni karakterlər. Bunların NFT-ləri və sələ çıxacaq dostlar. NFT-lərə daha pul pula qazana biləcək. Burada gördüyünüz kimi power ups-m ordursa, yeni bilə, yəni, bir, yəni ordandırsa belə bir qutular alədir və bu qutulardan dostlar NFT-lər çıxacaq. Təbii ki, oyun etlərin qiyməti bəlkə avlaşılmaz yenətlər çıxarda bilirsiz. Mən sizə deyim ki, əgər alkoq xissisi ilə TM qazandığımız bir oyun var idi, dostlar vax atomiku bunun karakterlə abunədir. Oyunu oynatsa dostlar, orada bizə bəzən rast gələ NFT-lər verirlər. Mənə bir NFT vermişlər dostlar. Mən o NFT-ni 170 dollarla satmışdım dostlar. Yəni bəzən bilənlər bilir, bu dəqiqə 6, o vaxt 670 dollar idi. Amma indi 600 dollarla həqiqətən çox böyük pullar eləyir. Səfərimiz 300 dollardan çox artıq eləyir dostlar. Yəni NFT-i arasında 1000 dollar qazanmışdım. Burada roadmap haqqında məlumatı, veb saytda launch edib, whitepaper keçirilib, bloq dizayn yaradıb, daha sonra sosial media hesablanıb, daha sonra private ilə keçirilib. 5 nəfər Telegrama çatdılar. Daha sonra Hiç telegram da yapıyorlar. İnterifik kaydı üstüne adeti daha sonra BNB GVB White BNB GVB Komite yapıyorlar. Community Cooperation ile Daha sonra reklamlar telegram Daha sonra GMD ve Daha sonra telegram. Launch Punk X 724 chat dostlar moderatörlerin time'ında. Burada Trading. Daha Twitter influencerlar. Coin Gold, NFT Release. Daha sonra dostlar versiya indiksion olacaq. Yəni metr metr daxıl olacaq. Burada ən çox verilə sağallar var və cavablar var dostlar. Girib məlumat ala bilərsiniz. Burada gördüyünüz kimi Tokenin bildi hal loqosu var. Aşağıda bütün hüquqları qorunduğun deyilir. Yuxarı çıxıb sösdəmlə hesablarını incəliyə və daha sonra videonu yenidən yayımla dostlar. Yuxarı çıxıb bizim üçün 2 dənə sosial media hesablarım mövcuddur dostlar. Burada saxlayan deyib bunu özümə endirə bilərəm dostlar və davam edə bilərəm. Amma bu hələ də yükləmədi. Mənim internetimin Zəhət, burada Twitter deyir dostlar, Twitter hesabları deyəsən hələ hazırdir, amma Telegram hesabları hazır olduğunu unuturam. Telegram hesablarına daxil olmusamsa, Telegram hesablarında daxil oldu da 744100 nəfərin olduğunu görəm dostlar və hər gün bura yeni insanlar qatılır. Gördüyünüz ki, mən də bura qatıldım dostlar, bunu belə deyirəm. Və gördüyünüz ki, bura qatıldıqdan sonra hər hansı bir sualınız varsa dostlar, klik deyib mən rahat bir şəkildə artıq burada qeydiyyat, yəni verification də keçdim dostlar. Verification keçdikdən sonra mənim burada hər hansı bir sualım varsa anında verə bilərəm. Gördüyünüz kimi adminlər və s. hər an burada aktivdir. Bizim istənilən suallarımıza da anında cavab verirlər. Ə, burdan çıxa bilərəm dostlar, artıq nə qaldı? Məncə hər şey açıqdır, başqa da etsə deməyə ehtiyac yoxdur. Ə, bu günü bu qədər dostlar. Whitepaperdə gördüyünüz kimi açıldı dostlar. Yəni neçə səhifədən ibarət idi Whitepaper gördüyünüz kimi 17 səhifədən ibarət idi. Royal məbləğləri də verilər axın səhifədə. Bu günü bu qədər dostlar. Kanalıma abunə olma, videonu bəyən, zəhmət olmasa təzə videolar gəlməsi üçün zəng atmaq düyməni məbdilməyə yadan çaxtmayın. Gələn videoda görüşlər. Sağ olun, sağlamət qanın özü yaxşı baxın. Gələcəyə dəy. Sağ olun.